Rəxt Hüseynin sözlərinə görə İraqda həqiqi hakimiyyətin olmaması İranı bu ölkədə açıq-aşkar müdaxilə etməyə cürətləndirib. O, İraqı bölgənin balans nöqtəsi və müdafiəsində şərq qapısı adlandırıb. Rəxt atasının hakimiyyət dövrünü İraqlıların ən fəxr ediləsi illər olduğunu söyləyib. Gələcəkdə ölkəsində siyasi hakimiyyətə gələ biləcəyi haqqında suala Səddamın qızı "Hər şey mümkündür. Bu zəmində müxtəlif önərlər irəli sürülüb" deyə cavab verib. Səddam Hüseynin qızı 2003-cü ildə Amerikanın İraqı işğalından sonra Suriyaya, oradansa Ürdünə mühacirət etməyə məcbur olub.